28 illik vətən həsrətinin sona çatması, torpaqlarımızın azadlığa qovuşması, üç rəngli bayrağımızın azad olunmuş ərazilərdə qürurla dalğalanması məhz qəhrəman oğullarımızın sayəsindədir. Belə igidlərdən biri də Qubanın Zərdabi kənd sakini leytinan Səttər Piriyevdir. 1998-ci il təvəllüdlü Səttərin hələ uşaq ikən həbs sahəsinə böyük maraq olub. Bu səbəbdən də 8-ci sinfi bitirdikdən sonra Cəmşid Naxçıvanski adına hərbi liseyə daxil olub. Daha sonra təhsilini Heydər Əliyev adına Ali Hərbi Məktəbdə davam etdirərək peşəkar zabit kimi xidmətə başlayıb. Gənc leytinant əvvəlcə Beyləqan, daha sonra isə Ağcabədi rayonlarında tağım komandiri vəzifəsində çalışıb. Valideynlərinin sözlərinə görə, leytinant Səttər Piriyevin ən böyük arzusu Şuşanı və düşmən tapdağında olan ərazilərimizi azad görmək olub. Sevə-sevə oxuyurdu da. İmtahan vaxtı deyirdi ki, o yani silahları açıb yığmaqdan deyir, ən yüksək balı məktəbdə mən almışam deyir. O qədər mən deyir, onları bacarıqla yığıram ki deyir. Ən yüksək balı məktəb üzrə Səttər almışdı. Silahları açıb yığanda. Ancaq bir arzusu var idi ki, Şuşaya bayrağı taxacağım. Tezliklə sevinəcəyi söz, birdən onun dediyi sözdür ki, tezliklə yaxınlıqda sevinəcəyi söz, yaxınlarda sevinəcəyi söz. Ancaq onun arzusu o idi. Sentyabrın 27-sində vətən müharibəmizin başlaması leytinant Piriyevin çoxdan gözlədiyi an idi. İllərdir bu günü gözləyən Səttər əsil qəhrəman kimi irəli atılaraq Cəbrayıl, Füzuli və Qubadlı rayonlarının düşməndən azad edilməsində böyük fədakarlıq göstərib. Xocavənd rayonu istiqamətində gedən qızğın döyüşdə yoldaşları ilə birgə mühasirəyə düşən Səttər Piriyev bir daha cəsur zabit olduğunu sübut edir. O hərbiçi yoldaşlarını mühasirədən xilas edib, özü isə 3 gün düşmənlə tək savaşaraq qəhrəmanca şəhid olub. Döyüş yoldaşlarının danışdığına görə mühasirəyə düşüblər orada. Səttər ən çox qayıdan öz yəni əskərlərini, yoldaşları, döyüş yoldaşlarını düşürtüb, özü qalıb orada tək. Düşürtdükdən sonra ayağımı ilişib, neytrala düşüb, 3 gün tək və tək orada yəni düşmənlə üzbəüz döyüşüb. Hətta bizə bura polkovnik leytinat gəlmişdi, o da bir cümlə işlətdi ki, Səttərin ölüsündən belə qorxublar. Yəni o cürə döyüşüb. Hər zaman pozitiv xarakteri ilə seçilən şəhid leytinant yaxınları və dostları ilə danışarkən tezliklə qələbə xəbəri ilə onları sevindirəcəyini deyib. Özü şəhidlik zirvəsinə yüksəlsə də, böyük səfərimizdə əməyi olan Səttərlə bugün onu tanıyan hər kəs qürur duyur. Hər dəfə zəng gələndə deyirdi, yaxşıyam, narahat olmayın, hər şey yaxşı olacaq, yaxşı xəbərlər gələcək tezliklə. Son dəfə 31 əlavə saxladıq. Onu danışanda dedi ki, hər şey yaxşıdır, narahat olmayın, yaxşı olacaq, qələbə sevincini gəl bir yerdə keçirəcək, qeyd eləyəcək. Fəxr edirik ki, elə bir oğulla dostluq, qardaşlıq eləmişəm. Vətən torpaqlarının azadlığı naminə canını fəda edərək şəhadətə ucalan qəhrəman şəhidim, rahat uyu. Sənin kimi cəsur hərbiçilərimizin sayəsində bugün artıq arzun gerçəkləşib. Şuşa və digər rayonlarımız azad nəfəs alır.